Azərbaycan-Qazaxıstan rəssamlarının müasir sənət nümunələri adlı virtual sərgisi. Atırağa vilayətinin Şaymardan Sariyev adına Bədii Dekorativ Sənət Muzeyi ilə Azərbaycan Milli İncəsənət Muzeyinin birgə əməkdaşlığı ilə keçirilən Art Atırağa sərgisi, təcrübə mübadiləsi Bakı şəhərinin sakinləri və qonaqlarının Qazaxıstan rəssamlarının əsərləri ilə tanış etmə missiyası daşıyır. 20-ci əsrin əvvəllərində Qazaxıstanda peşəkar rəngkarlığın janrları formalaşmağa başlayır. Nikolay Xludov, Simon Çukov, Abılxan Kasti və digərləri sözü gedən janrların banilərindəndir. Muzeyin kolleksiyasına aid 60 əsəri nümayiş edən sərginin əsas mahiyyəti müasir Qazaxıstan incəsənətinin mənimsənilməsinə xidmət edir. Ekspozisiyada fərqli dəstəxətdə malik rəssamların bacarıq və istidadlarını əks etdirən mürəkkəb və çox şahəli texnikalarda işlənmiş əsərlər nümayiş olunur. Milli peşəkar təsviri sənət öz əsasını Avropa bədii ənənələrindən götürsə də, daha sonralar əsrlər boyu inkişaf edən milli ənənələrə istinad edərək müstəqil üslub kimi formalaşmağa başlayıb. 20-ci əsrin 60-cı illərinə qədər olan ənənəvi mühitdə dəyişikliklər baş verir. Sovet ideoloji texnologiyalarına malik bir nəsil yetişir. Ustadların formalaşmasında əsas əhəmiyyətli rolu Böyük SSR məkanının rəssamlıq mərkəzlərində təhsil almaları oynayır. Onlar Moskva, Leningrad, Kiyev rəssamlıq məktəblərini keçmiş, ümumi sovet xalqları ilə səsləşməyən üsyankar düşüncəli və özünə məxsus yaradıcı ziyalılara çevrilmiş parlaq nümayəndələrdəndir. Xüsusilə Şaymardan Sariyev, Abdurraşid Sıdıxanov və digərlərin yaradıcılığı dərin mənalıdır. İdeyaların təsvirli plastikasının təcəssümü Dünya Ənənələri kontekstində milli ənənələrin zənginliyinə müraciət etməyi nəzərdə tuturdu. Şaymardan Sariyevin əsərləri parlaq ifadəliliyi və rəsmlərin kətan üzərində fəal həlli ilə diqqəti cəlb edir. Akademik və rasional tələblərdən uzaq milli plastik düşüncə bacarığı onun üçün əsas amillərdən biridir. Müxtəlif dövrlərə aid əsərlər Qazaxıstan rəssamlarının yaradıcılığının bütün inkişaf mərhələlərini izləməyə imkan verir. Moldaxmet Kenbayevin əsərləri mahiyyəcə iri həcimli, Sabır Manbiyevin əsərləri poetik, Gülfayruz İsmailovun əsərləri isə səhnə obrazlarının yaradılmasına xidmət edir. Janatay Şardiyanov özünə məxsus sərt yaxmaları ilə ifadə tərzinə görə heyrətamiz Qazaxıstan mənzərələrini yaradır. Sovet insanını əks etdirən ənənəvi sosializm mövzulu Muhit Kalimanovun Dariya Tolkin, Aspirant Askanbayeva, Sabır Manbayevin Çobanın qızı, Sahir Amanovanın Ayjan rəfiqəsi ilə əsərləri romantizmlə doludur. Abdurraşid Sıdıxanovun Aral, Torpaq Beşikdir, Simbikal İsmagulovun Əfsanə, Sadir Karibayın Yatmış adlı rəngkarlıq əsərlərində təsvir olunmuş yaradıcılıq axtarışının fəlsəfi istiqaməti, simbolik işarələrlə keçmiş və bugün arasındakı ənənəvi ünsiyyət əlaqəsi metodunu birləşdirir. Gündəlik həyat səhnələrini əks etdirən Rafael Slikenovun Səhər, Vladimir Kireyevin Balxaşın balıqçıları, Igor Nikelin Yük boşaltma, Yevgeni Nevejnanın xatirə kompozisiyaları xoş duyğuları yaradır. İvan Stadniçukun Talas Madonnası, Valentin Tkaçenkonun Talas Baharı, Jolaman Aralbayevin Gəlin, Adilxayir Jantasovun Çölün Sədası, Amandoz Aknayevin Sükut əsərlərində müəlliflərin müşahidə qabiliyyəti obrazların xarakteri, ani hərəkətinin çatdırılması bacarığı ilə özünü bir üzə verir. Dağı, çəməni əks etdirən Kambarbek Amanovun Tarbakatay dağlarında, Valentina Fralovanın Dağlıq Otlaqlarda, Manarbek Davletyarovun Ural Səhər Çağı, əsərlərindəki mənzərələrin fraqmentlərində və şəhər əhval-ruhiyyəsi təsvirlərində canlı təbiət heyrətamiz şəkildə tamaşaçıya çatdırılır. Art Atırao sərgisi rəngkarlıq əsərlərinin bugünkü mövqeyini görməyə və anlamağa imkan yaradır. Biz müxtəlif mərhələlərdə formalaşan Qazaxıstan incəsənətinin dəqiq xüsusiyyətlərini rəssamların yaradıcılığında aydın şəkildə görürük. Bu zaman kəsiyi Qazaxıstan məktəbinin keçdiyi çətin yolda peşəkarlığın səviyyəsini, bütövlüyü və davamlılığını seçilmiş əsərlərin bədii xüsusiyyətlərini mühakimə etməyə imkan yaradır.
Əminik ki, incəsənəti dəyərləndirən tamaşaçılar olduqca hər iki muzeyin əməkdaşlığı müsbət təcrübəyə düzgün istiqamət verəcək və birgə yaradıcılıq yolu ilə irəliləyəcək. Azərbaycan Milli İncəsənət Muzeyi dünya incəsənətini təcəssüm etdirən zəngin kolleksiyaya malik aparıcı muzeydir. Onun fondlarında rəngkarlıq, qrafika, heykəltıraşlıq, dekorativ tətbiqi sənətin bütün növləri mühafizə olunur. Tunç dövründən müasir dövrə qədər olan dövrü əhatə edən kolleksiyaya malik muzey 1936-cı ildən fəaliyyətə başlayıb. 18 mindən artıq sənət əsərlərinə malik muzeyin ekspozisiyasında Azərbaycan və bəşər incəsənətinin nadir inciləri nümayiş olunur. Azərbaycan Milli İncəsənət Muzeyi ilə birgə Qazaxıstanın Atırau vilayətinin Şaymardin Sariyev adına Bədii Dekorativ Sənət Muzeyi Azərbaycan-Qazaxıstan rəssamlarının müasir sənət nümunələri ilə adlı təşkil etdiyi virtual sərgidə Böyük Mirzazadə, Mikayel Abdullayev, Səttar Bəhluzadə, Reyhan Topçubaşova, Salam Salamzadə, Toğrul Narimanbeyev, Tağı Tağıyev, Rasim Babayev, Tofiq Cavadov, Cavad Mircavadov, Tahir Salahov və müasir dövrün digər görkəmli rəssamlarının tabloları nümayiş olunur. Azərbaycan-Qazaxıstan mədəni əlaqələrini əks etdirən sərgidə təqdim edilən əsərlər 20-ci əsrin ortalarından müasir dövrə qədərki mərhələlərini əhatə edir. Sərgidə unikallığı ilə diqqəti cəlb edən müxtəlif mövzu və janrlarda işlənilmiş əsərlər Azərbaycan rəngkarlığının inkişaf mərhələlərini əks etdirir. Azərbaycan-Qazaxıstan birgə layihəsi sayəsində keçirilən sərgidə sosialist realizminin təsirindən bəhrələnmiş rəssamların yaradıcılığındakı bənzərlik diqqəti cəlb edir. Bu da rəssamların Moskva, Sankt-Peterburq, Kiyev rəssamlıq məktəblərində təhsil almaları, həmin müəllimlərin təsirindən bəhrələnmələrindən qaynaqlanır. Dövrün tələbinə uyğun olaraq yaradılan əsərlər milli ənənələri də özündə əks etdirir. Mənzərə, portret, mənşət və natürmat janrında işlənilmiş 20-ci əsrin korifey rəssamlarının əsərlərinə ibarət olan sərgidə fərqli özünə məxsus üslub, kolorit və mövzu seçimi dövrün təsviri sənətinin panoramasının nə qədər icazkar olduğunu sübut edir. Müəyyən məhdudiyyətlər çərçivəsinin aşıladığı mövzu bənzərliyindən əlavə, əsərlərdə hər bir rəssamın özünə məxsus dəstək xəttini sezmək mümkündür. 20-ci əsrin ortalarında bütün sahələrdə olduğu kimi təsviri sənət də inkişaf etməyə başlayırdı. Lakin buna baxmayaraq, təsviri sənət nümayəndələri sərbət mövzu seçiminə üstünlük verərək milli ideologiyaya xidmət edən əsərlər yaratmaqda israrlı idilər. Mikayel Abdullayevin İşdən Sonra və Axşam, Asəf Cəfərovun İstirahət, Lətif Füzyullayevin May Gülləri, Hafiz Zeynalovun Parkda əsərlərində əmək adamlarının simasında xoş əhval-ruhiyyə, sevinc mücahidə olunur. Zəhmətkeşlərin əməyini xarakterizə edən bu əsərlərdə obrazların zəhmətsevərliyi əks olunur. Doğma diyarın icazkar təbiətinin tərənnümü daima rəssamların əsas və əvəzedilməz mövzularından biri olub. Bunlardan Qafar Seyfullayev Dağlarda, Nadir Əbdürrəhmanov Dağlarda Payız, Cahid Cəmal Bahar, Rafael Abbazov Tənha Gəmi, Mürsəyib Əmirov Bizim Ev, Fikrət Bağırov Köhnə Şəhər, Səməd Haqverdiyev Dağlarda Olan Otlaqda, Səttar Bəhluzadə Qədim Od, Vəcihə Səmədovə Göygül, Kəmin Nəcəfzadə Bahar Sevinci, Tahir Salahov Günəşli Səhər, Nadir Qasımov Bizim Diyarda əsərlərini nümunə göstərmək olar. Bu əsərlərdə doğma diyarın icazkar təbiətinin füsunkarlığı mühərrətlə əks olunur. Portret janrındakı əsərlərdə həm tanınmış şəxsiyyətlərin, həm də sadə vətəndaşların təsviri önəmli yer tutur. Salam Salamzadə Qız Albalı ilə Oktay Sadıqzadə Çay mütəxəssisləri Rəhimova və Bayramova, Böyükağa Mirzəzadə Aspirant Sultanovanın portreti,
Kamil Xanlarov Cavanşir, Bidadin Nərimanbəyev Nəzifənin portreti, Oktay Sadıqzadə qız portreti, Böyükağa Mirzazadə Karinka, Mikayıl Abdullayev Çobanın portreti, Asif Cəfərov, bəstəkar Arif Məlikovun portreti, Rafael Abbasov, heykəltaraş Tofiq Hüseynov, Nadir Əbdürrahmanov, Dağlı Qadın, Əbdülxalıq Əbdüləli, Lənkəran balıqçıları, Ağa Mehdiyev, Çoban, Nadir Əbdürrahmanov, Axşam Balıq Ovu, Nadir Axundov, Kişi Portreti, Tofiq Cavadov, Məşədi Qasım, Böyüğa Mirzazadə, Sağıcı, adlı tabloların dövrün tələbləri ilə səsləşən mühtəşəm sənət əsərləridir. Sərgidə hər iki muzeyin kolleksiyasına məhsus əsərlərdəki mövzu və dəstəxət uyğunluğu diqqəti cəlb edir. Oxşar mövzular, fərdi dəstəxətdə malik əsərlər hər bir ölkənin təsviri sənətinin inkişafını bariz şəkildə əks etdirir. Azərbaycan-Qazaxıstan virtual sərgisi mədəniyyətlər arası əlaqələrin daha da möhkəmlənməsinə və inkişafına edilən töhfədir. Thank you.